Bəzi hallarda BMT Təhlükəsizlik Şurasının qətnamələri bir neçə gün, bəzi hallarda isə bir neçə saat ərzində icra edilir. Amma bizim məsələmizə gəldikdə biz 27 il bu qərarların icrasını gözləyirdik və buna nail ola bilmədik. Bu fikirləri Prezident İlham Əliyev Serbiyə səfəri çərçivəsində bu ölkədən olan həmkarı Aleksandr Vučić ilə birlikdə mətbuata verdikləri bəyanatda səsləndirib. Rəsmi Belqradın hər zaman Azərbaycanın mövqeyini dəstəklədiyini deyən dövlət başçısı buna görə həmkarına təşəkkürünü bildirib və onu Bakıya səfərə dəvət edib. Serbiyanın paytaxtı Belqraddayıq. Hazırda tarixi Serbiya sarayının qarşısında son tamamlanma işləri aparılır. Burada Azərbaycan Prezidenti İlham Əliyevin şərəfində Fəxri Qaravul dəstəsi düzülüb. Həm Fəxri Qaravul dəstəsində, həm də qırmızı xalçada son tamamlanma işləri aparılır. Meydan Azərbaycan və Serbiya bayraqları ilə bəzədilib və burada havanın temperaturu 11 dərəcədir. Çiskinli havadır. Bugün iki dövlət başçısı arasında vacib sənədlərinin imzalanması gözlənilir. Serbiya sarayının konferans salonundayıq. Hazırda prezidentlər arasında təkbətək görüş keçirilir. Daha sonra geniş tərkibdə görüş olacaq. Ardından bu otaqda sənədlərin imzalanması mərasimi olacaq. Artıq sənədlərin imzalanacağı masa da hazırdır, yerindədir. Bu kürsülərdən isə prezidentlər iki ölkənin media nümayəndələrinə görüşdə danışılanlar, görüşlərdə danışılanlar və imzalanan sənədlərlə bağlı geniş açıqlama verəcəklər. Konkret layihələr imzalamışıq, razılıq gəlmişik. Mən Cənab Prezidentə dedim ki, Cənab Prezidentin bir kəlməsi bizim üçün yetərlidir. Heç bir protokol sənəd imzalanmadan Prezident Əliyevin sözü bizim üçün hər şey deməkdir. Bəlkə bəziləri buna bir zarafat gələ bilər. Amma mən artıq bunu qeyd etmişdim ki, İlham Əliyev bugün Avropada ən populyar insandır. Adətən onlar heç tapa bilmirdilər, ancaq indi onun Azərbaycanın qazına onların olan ehtiyacı nəzərə aldıqda artıq ona məhəbbət bəsləyirlər. Amma Cənab Prezident çox ağıllı, müdrik insandır, hər şey çox gözəl başa düşür. Mənim səfərim Serbiyaya bir qədər uzandı. Yəni, bir qədər gecikdi, çünki Prezident Vučić 3 il yarım bundan əvvəl Azərbaycandaydı. Mən də cavab səfər etməliydim, amma COVID-in müdaxiləsi nəticəsində bir qədər ertələndi. Amma yenidən gözəl ölkənizdə olmağımdan çox məmnunam. Belə səfərlərimiz çox olacaq, bizim dostluğumuz da əbədi olacaq.